səhər çox-çox erkən qalxıb yollanırıq Göyçay şəhərinə. Göyçay şəhərində bir tədbirimiz olacaq. Biz erkən gəlirik və artıq hər şey hazırdır. Məhsullar, cihazlar. İlk öncə Rəvanə xanım məhsullarımız haqqında, daha sonra Elnarə xanım cihazlarımız haqqında və Şəhlə xanım biznes planımız haqqında ətraflı məlumat verir. Şəhidimizin anası və həyat yoldaşı bizimlə tanışlıq hekayələrini paylaşır və yollanırıq Göyçayın ən görməli yerlərinə, Əli Kərim Mədəniyyət Parkına. Burada bir çox sevilən şairlərimizin büstləri qoyulmuşdu. Onları görmək həqiqətən hər zaman insana çox gözəl təsir eləyir. Əslində kitab oxuyan biri olmağıma baxmayaraq Əli Kərim yaradıcılığı ilə tanış deyiləm. Oradan həmən yollanırıq şəhidliyə, şəhidlik ziyarətimizi eləyirik. Bizi Göyçaya da elə şəhidimizin ailəsi dəvət etmişdi. Onun dəvəti ilə oradaydıq. Sonra yemək yeməyə gedirik birlikdə və daha sonra artıq Sumqayıta doğru evə geri dönürük. Azərbaycanın yollarını çox sevirəm. Son zamanlar həqiqətən də yollarımız çox maraqlı olub. Yolda kiçik bir yol hadisəsi də yaşamış olsaq da sağ-salamat bir şəkildə geri gəlib çatırıq öz vətənimizə, öz şəhərimizə. Yol uzun olsa da çox maraqlı idi. Hər birinizə təşəkkür edirəm. Xüsusilə də bizi orada dəvət edən və qarşılayan Gülnarə xanıma təşəkkürlərimi bildirirəm.